Noyabrın 20-sində Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə ölkəmizdə səfərdə olan Türk Dövlətləri Təşkilatının baş katibi Kubaniçbek Ömür Aliyevi qəbul edib. Baş katiblə yenidən görüşməkdən məmnunluğunu ifadə edən Şeyxülislam Həzrətləri Türk Dövlətləri Təşkilatının şərəfli tarixi missiya yerinə yetirdiyini bildirib. Bu quruma daxil olan ölkələrin dövlət başçılarının mühüm işlər gördüyünü qeyd edib. Səmimi qarşılanmaya görə təşəkkür edən Kubaniçbek Ömür Aliyev, Türk Dövlətləri Təşkilatının müsəlman dini liderlərinin məşvərət şurasının təsis olunması ilə bağlı 2022-ci il oktyabrın 20-sində Şuşa şəhərində imzalanan bəyannaməni tarixi sənəd adlandırıb. Məşvərət şurasının yaradılmasında və fəaliyyətində göstərdiyi xidmətlərə görə Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadəyə təşəkkürlərini bildirib. Söhbət zamanı Türk Dövlətləri Təşkilatının müsəlman dini liderlərinin məşvərət şurasının gələcək planları, keçiriləcək toplantılarla bağlı müzakirə aparılıb, hədiyyələr təqdim olunub, xatirə fotosu çəkilib. Görüşdə Milli Məclisin sədr müavini Ziyafət Əsgərov, parlamentin üzvləri, ölkəmizdə dini konfensiyaların rəhbərləri iştirak edib.